Müzəffər Azərbaycan əsgərləri Cıdır düzündə yallı gediblər. Bununla bağlı sosial şəbəkədə görüntülər yayılıb. Qeyd edək ki, əsgərlərimizin rəqs etdiyi yerdə vaxtilə sərxoş Nikol Paşinyan yallı getmişdi. Azərbaycan ordusu bununla da bir daha sübut etdi ki, bu torpaqların əsl sahibləri onlardır. Olsun Azərbaycan ordusuna. Ay maşallah. Hey! Ləmdə var əsər ərdəş olsun. Ay mübarək. Aşağı qədər. Ha, sələrimizdən yalıya başlarım. Qədər günümüzdə.